Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrafil enbiya mursalin. Seyyidi Muhammedin ve ala alihi ve ashabihi ecmaîn ve ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekatuhu. Ve biz dersimizi devam edelim. Elhamdülillah. Bu dersimiz de aydındır ki, böyük bir meseledendir. Böyük bir tarixin bir hissəsindəndir. Və biz toxunuruq o məsələlərə və keçən dərsimizdə deməli biz Maviyə radiyallahu anhunun möminlərin dayısının münafıqların yox möminlərin dayısının deməli dayısına aid olan məsələləri keçdik. O da söhbətimiz bu idi ki bəs bu fikir hansı ki Yezidi xəlifə qoymaq Maviyə radiyallahu anhunun özündən başlamış ən birinci. Və bu təxminən hicrətin neçənci ilində idi? Kimin yadındadır? 50-ci illərində. 50-ci illərində və daha doğrusu Maviyə radiyallahu anhu nə vaxt dünyasını dəyişib vəfat edib? 60-da. Yəni Maviyə radiyallahu anhu bu fikri özündən qərara gəlmişdi və ona heç kəs deməmişdi. Çünki biz dedik ki, bəzi tarix rivayətlərdə Maviyə radiyallahu anhu-ya məsləhət görürlər. Lakin məlum oldu ki, xeyr, bu Maviyə radiyallahu anhu-nun öz fikri idi. Özü fikrə, bu fikrə gəlmişdi. Və bu fikrə gəlməyin də təbii ki, səbəbləri var idi. Çünki bəziləri Maviyə radiyallahu anhu-nu ittiham eləyir və bu məsələdə də hətta ittiham edirlər ki, Maviyə təzə növ xilafət gətirdi, padşahlığı gətirdi, təzə növ beyət gətirdi, ixtira elədi təzə şeylər, hansı ki, bu ittiham olunur Maviyə radiyallahu anh tarixi hadisələrdə, tarixçilər arasında. Lakin, təbii ki, Maviyə radiyallahu bu qərara gəlməyi, bu qərara gəlməyinə səbəblər var idi. Çünki bəzilər ittiham edirlər ki, nə üçün bəs Əbu Bakır kimi eləmədi, Peyğəmbər kimi eləmədi, Ömər kimi eləmədi, deməli Osman kimi olmadı, Maviyə ayrıca bir şey istədi və o adamların, o cür deyənlərin səhvi ondadır ki, onlar Maviyə radiyallahu'nun vaxtın, oradakı vəziyyəti nəzərə almırlar. Onlar nəyə nəzər alırlar? Deyirlər, bu belə idi, belə də hər vaxtda eləmək olur. Yox, hər vaxtda eləmək olmur hələ. Çünki Maviyə radiyallahu anh vaxtı, Əbu Bəkirin vaxtı deyildi. Ömərin vaxtı deyildi. Osmanın vaxtı deyildi. Və hamımıza məlumdur ki, Maviyə radiyallahu anh xilafəti alanda Həsəndən öz xoşu ilə ne cür vəziyyətdə idi İslam dövləti? Siyasi vəziyyət, İqtisadi vəziyyət, ictimai vəziyyət və s. Və biz bilirik ki, Əbu Bəkr radiyallahu Peyğəmbər sallallahu aleyhi ve sellem seçmişdi. Hələ kifayət idi ki, və deməmişdi, sadəcə çünki aydın idi. Hələ ən görünən dəlillərdən, görünən, aydın olan dəlillərdən biri oldu ki, Peyğəmbər sallallahu aleyhi ve sellem axır günləri namaza qalxa bilməyəndə deyirdi ki, deyin Əbu Bəkr namaz qılsın cəmaata. İmamlıq eləsin. Hansı ki, Ömər də oradaydı, Osman da, Əli də, Bilal da və s. Əbu Hureyra və s. Abbas, İbn Abbas və s. Bu, açıq aydın dəlildir. Ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Əbu Bəkrın imam olmağına yanmasına açıq aydın dəlildir ki, Peyğəmbərdən sonra, sallallahu aleyhi ve sellemdən sonra xəlifə Əbu Bəkrdir. Nə üçün? Çünki o vaxt ancaq xəlifələr deyanırdı. İmam xəlifə deyanırdı. İmam xəlifə deyanırdı. Ona görə fikir versəz, Əlini də, Öməri də öldürənlər, məhz imam olanda öldürüblər. Çünki o vaxt xəlifə deyanırdı imam. Əgər Peyğəmbər deyanırdısa və Peyğəmbər ola-ola sadəcə taqəti yoxdur qalxmağa, gəlməyə, namaza, cəmaata,
Demek ki düğün Ebu Bekir olsun, bu açık adet delildir. Düzdür, sözler çoxdur, lakin fikir vermek lazım deyil, bu belədir kardeşler. Vəssalam. Dur bu fırlatmaq, ora, bura, yox, kiməsə olmuşdur, nə bilim, nə. Bu, onların özlərinin ittiham olunur. Yəni, kim deyilmişdi, o da oldu. Elhamdülillah, hamı seçdi onu, Ebu Bekir'i. Hələ Ali ibn Əbi Talib beyət elədi ona, özdə iki dəfə eləyib. Bir dəfə öz aralarında eləyib. Sonra ikinci dəfə ki, Ali radiyallahu anh, Əmir-i Müminin, Ömer Xattabın qaynatası, Fatıma radiyallahu anh, xəstələndi 6 ay Peyğəmbər sallallahu anh sonra. Ali radiyallahu anh, az başladı görsənməyə. Çünki Fatıma'nın yanındaydı. Təbii ki, münafıqlar istifadə elədilər, dedilər, ha, Ali narazıdır, nəsə. Və bu məsələ başladı şişməyə və s. Və Ali ibn Əbi Talib radiyallahu anh, Fatıma radiyallahu anh dəfin edəndən sonra gəldi açıq aydın ikinci dəfə beyət elədi. Hətta münafıqlar ağzını yumsunlar. Yəni ikinci beyət nə idi? Münafıqların ağzını yummaq üçün. Lakin qəribə burasını dedi ki, hələ ağızlar yumulmayıb. İndi yəcən. Hansı ki açıq aydındır. Bəziləri deyir, gördün 6 aydan. Fərqi yaxşı, 1 ildən sonra 6 da mən gəldim üstünə. 1 ildən, axır elədir də. Hələ daha danışmıram ki, hə, birinci öz alanında eləyib. Yaxşı, 6 aydan sonra. Axır elədir də, yoradır. Neysə. Söhbətiniz başqa mövzudur. Deməli, Ebu Bekir seçildi. Amma onu biyyət elədi. Elhamdülillah, Ebu Bekirin vaxtı biraz gərginliyi var idi. Elhamdülillah, Allah-u Teala'nın izniyle Ebu Bekir o gərginliyi sakitləşdirdi, vəziyyəti düzəltdi Allah'ın izniyle. Sonra Ömər gəldi. Ömər'i Ebu Bekir məsləhət gördü. Ebu Bekir məsləhət gördü. Ömər belə seçildi. Və hamı qəbul elədi bunu. Məsləhət gördü və dünyasını değişdi. Və xəlifə Ömər seçildi. Hamı onu seçdi. Və elhamdülillah Ali ibn Əbi Talib də həmişə kimi ən birinci biyyət elənlərdəndir. Sonra Umar radiyallahu anh o vaxt ki, Məcusi, hansı ki onun qəbri misal İranda ziyarətgahdır, onu qəhrəman ediblər, zındıq vuranda kafir idi. Vurdu, Umar radiyallahu anh o yaralandı. O dərhal ölmədi. Təbii ki, orada bəzi istəyilər var idi. Orada istəyilərindən də biri dedi ki, xəlifə seçmək üçün 6 nəfər, o 6 nəfər də kimdir? O cənnətlə müjdələnənlər, 10 nəfərdən. Dedi ki, onlar seçsin. Onlar da belə qərara gəldilər, axırda ikisi qaldı, Osmanla Əli. Sonra aralarında belə danışdılar ki, seçdilər Abdurrahman ibn Avf və s. iki nəfəri ki, siz qərar verin. Onlar da çıxdılar, baxdılar, cəmaatla bir neçə gün, cəmaatla məsləhət gördülər, gördülər cəmaat nə danışır, kim daha çox zikir olunur, kim daha çox məsləhət olunur. Gəlib Osmanla dedilər ki, Osman. Və Əli həmişə kimi biyyət elədi ona, elhamdülillah. Və heç vaxt bunların arasında bir şey olmayıb belə. Xüsusən də o ki, qalsın ki, dünya söhbəti, xilafət davası. Hələ söhbət olmayıb bunların arasında. Allah salih insanlar idi. Təqva idi. Və Osman radiyallahu da yəni 11-12 ilə yaxın xəlifə oldu. Sonra yenə onu azmış bir tayfa, xavaricilər öldürdü. Öldürəndə xavaricilər gəldilər ki, Əli ibn Əbi Talib ki, biz deyirsən olasan, Əli ibn Əbi Talib dedi ki, xəlifəni siz seçmirsiniz, xəlifəni Bədir əhli seçir. Yəni, yenə qayıtdı məsələ böyük sahabələrə. Böyük sahabələr də Əli ibn Əbi Talibi seçdilər. Və lakin, Əli də, radiyallahu anhu da, ümmət hamısı ittifaq eləmədi, biyyət eləmədi. Şam əhli biyyət eləmədi. Hansı ki, ondan qabaqçılar biyyət olunmuşdu hamısı. Hətta o dərəcəyə çatdı ki, döyüşlər oldu əlinə. Cəməl döyüşü əlinə deyildi. Ayşə radiyallahu anha, Talha Zübeyir əlinə döyüşməyib. Sadəcə Maviyyə döyüşü. O da Maviyyənin səhvlərindən biri idi. Çünki biz əhlüsünə olacaq, cəmaat deyirik.
O söhbətdə Maviyyə səhv idi. Və Maviyyə sadəcə tələbi nə idi? Xəlifə olmaq? Yox. Tələbi o deyildi ki, mən, Əli, mən səndən üstünəm. Yox, o da deyildi. Sadəcə Maviyyənin tələbi o idi ki, Osmanın qatillərini öldürmək. Qisas almaq. Osmanın da qatilləri, Osmana qarşı çıxanlar Əlinin qoşunda idi, bir hissəsi idi. Ona görə Maviyyə radiyallahu anh o razılaşmadı Əlindən və tələb elədi. Nəticədə müharibə oldu. Deməli, Siffin döyüşü 70 min müsəlman qırıldı orada. 45 min Maviyyə radiyallahu anh tərəfindən, Şam əhli tərəfindən. 25 min Əli ibn Əbi Talib tərəfindən. Ona görə biraz narazılıq oldu. Yəni, xilafət zəiflədi biraz. Yəni, zəifliyin dəlillərindən də biri, bir dənə ölkə fəth olmadı. Vəziyyət değişmişdi. Siyasi vəziyyət, ümumiyyətlə, qəbiləçilik və s. yer bastıq və s. böyümüşdü. Və Əli ibn Əbi Talib ənsarları İraq tərəfdə gördü, Kufə və s. Xilafəti apardı Kufəyə, apardı İraqdan, İraqa apardı, yəni Mədinədən. Təbii ki, Həsən radiyallahu anh o etiraz eləyənlərdən biri idi. Lakin Əli ibn Əbi Talib belə qərara gəlmişdi. Neysə, Əlini də vurdular, xavaricdar. O adamlar ki, o adamlar vurdular ki, Ayşə, Talha, Zübeyr və Maviyyənin özü radiyallahu anh. Onlar Əlidən tələb edirdilər ki, onları öldürsün. Kimlər ki, tələb olunurdu, onlar Əlini öldürdülər. Və belə olub. Əli radiyallahu anh öldürdülər və Həsən seçildi. Fikir versən, vəziyyət değişib. Yəni, bəzilə Maviyyəni ittiham edir. Biz Maviyyəni Yezidi seçməsində haqq olmağı hadisələr biləndən sonra aydın olur. Ki, Maviyyə onu hələ-belə seçməmişdi qardaşlar. Düzdür, orada sahabələr də var idi. Sahabələrdən seçə də bilərdi. Sahabələrin olanlarından da. Lakin nə üçün məhz Yezidi seçdi? Təbii ki, bunun səbəbləri var idi. Və Həsən isə, təsəvvür edin, Həsən radiyallahu anh, deməli, xilafəti aldı, seçdilər onu, lakin idarə eləyə bilmədi. Təsəvvür, vəziyyət necədir gör. Və Həsən ətrafı da yaxşı deyildi, salamat deyildi. Yəni, onun sözləri var, ətrafı barədə. Hətta Əli ibn Əbi Talibin ətrafı. Əziyyət çəkirdi. Əli ibn Əbi Talib həm ətrafından əziyyət çəkirdi, həm xavaricilərdən. Çünki Siffeyindən sonra, bir də Cəməldən sonra Əliyə qarşı qoşun bölündü. Hətta Əli əziyyət çəkirdi. Xütbədə qalxırdılar, onu sözün kəsirdilər, qışqırdılar üstünə. Xavaricilər. Ona görə Həsən gəldi, radiyallahu anh. Həsən idarə edə bilmədi. Çünki Həsən gördü ki, ətrafında salamat azdı. Öz xoşu ilə verdi Maviyyə. Çünki Maviyyə nə çəkdi Həsən? Maviyyə təcrübəli idi. Bu da Həsənin böyük hərəkətlərindən biridir, İslamı böyük faydasından. Çünki Həsən radiyallahu anh özü seçdi, Maviyyəni öz xoşu ilə verdi və beyət elədi ona. Və sonra qardaşı da beyyət elədi, Hüseyn, radiyallahu anh. Və Maviyyə doğrudan da, tarix də şahiddir ki, Maviyyə doğrudan o vəziyyəti, görün vəziyyət necədir ya? Görün nə vəziyyət nə yerdədir? Maviyyə vəziyyəti sakitləşdirdi, yaxşılaşdırdı, fətirlər başda davam eləməyə. Və s. və s. və s. və iqtisadi cəhətdən və hər cəhətdən əlhamdülillah İslam dövləti qüvvələndi. Maviyyə radiyallahu anh böyük hərəkət olub bu məsələdə, böyük təsir olub, böyük xidmət olub. Və o vaxt ki, Maviyyə radiyallahu anh gəldi məsələyə,
fikirləşdi ki, kim ondan sonra xəlifə olacaq və ya paça olacaq. Nə üçün? Qərara gəldi ki, Yezid olsun. Və bu da ələm təxminən xilafətindən 10 il sonra qərara gəldi. Və qərara gəlməyində səbəblər var idi, qardaşlar. Bir gün bizim mövzumuz da bundadır ki, Maviyə nə səbəbə, radiyallahu anh, nə səbəbə görə Yezidi seçdi? Təbii ki, hələ belə döyüldü. Bəzilər gətirir Abbaqırın vaxtını, deyir, Abbaqır belə, nöş Maviyə belə eləyib. Daha başa düşmür ki, Abbaqırın vaxtında Maviyənin vaxtı Abbaqırın vaxtı kimi deyildi. Vəzir değişmişdi. Ən birinci, yəni səbəblərdən, qardaşlar, siyasi səbəb. Siyasi səbəb nə idi Maviyə Yezidi seçməkdə? O birliyi saxlamaq üçün. Maviyə birliyə gətirmişdi cəmatı. O birliyi saxlamaq üçün. Çünki təbii ki Maviyənin vaxtı artıq 3 xəlifənin vaxtı kimi deyildi. Nə Abbaqırın kimi vaxtı idi, nə Ömərin vaxtında kimi idi, nə də Osman vaxtı kimi idi. Ona görə Maviyə nə fikirləşdi ki, kim ondan sonra xəlifə olsun və ki, bu vəziyyət davam eləsin. Ondan qabaqçı Əli ibn Əbi Talibin vaxtına, Həsənin vaxtına qayıtmasın vəziyyət. Osmanın vaxtına, xilafətin axırlarına qayıtmasın. Ona görə bu fikirə gəldi. Hətta yəni ümmət parçalanmasın, təzə müsəlmanlar bir-birlərini öldürməsinlər. Çünki, qardaşlar, İslam dövləti onda yerlibazlıq zuhur eləmişdi. Məsələn, Şam əhli, Şam da 4 dənə indiki ölkə idi. Fələstin, sonra İordaniya, sonra Livan və Suriya. Buna hamısına Şam deyirdilər. Onlar məsələn, ayrı, Hicaz əhli ayrı, İraq əhli ayrı və Maviyə radiyallahu anhu gördü ki, hamısı da iddia edir ki, hamısı da hər qitələ də üç hissəyə bölsək, hamısında da iddia edənlər var ki, mən xəlif olum və ya bu dəstə deyir ki, bu xəlif olsun, bu dəstə bu dəlif xəlif olsun. Yəni, Maviyə radiyallahu anhu ağıllı adam idi, görürdü ki, vəziyyət necədir, nəyə gəlib çıxacaq, təzdən o hadisələri baş verə bilər. Və bir namizəd yox idi. Hamısı ki, müttəfiq olsun. Yəni, siyasi abu-hava başqa idi. Ona görə Maviyə radiyallahu anhu qərara gəldi ki, Yezid olsun. Və həmçinin, qardaşlar, səbəblərdən ikinci səbəb, birinci dediyi nədir? Siyasi səbəbdir. İkinci həmçinin ictimai səbəbi odur ki, necə qeyd elədiyi, qəbiləçilik məsələsi şiddətlənmişdir. Yəni, o vaxt ki, din, əsas din tutulurdu, o yox idi. O ruh zəifləmişdi. Din də getdi və ya zəiflədi, qəbiləçilik artıq qalxır, yerbazlıq, tayfalar qalxırlar. Lakin, əvvəl isə din idi. Din birləşdirirdi və əsas dini tuturdular. Ona görə necə qeyd etdim, hər tərəf iddia edirdi ki, Abbaqır, Maviyə radiyallahu anhu görürdü ki, ondan sonra bu fitnə olacaq. Bu fitnə olacaq, ona görə belə qərara gəldi. Həmçinin üçüncü səbəb, qardaşlar, deməli birinci siyasi, sonra ictimai, üçüncü səbəbsə ümumiyyətlə Yezidin şəxsiyyəti barədə, şəxs. Söhbətinə qalan gəlir. O da nədir? Yezid Maviyə radiyallahu baxırdı, vaxtı gördü ki, Yezid onun yanında böyüyüb, xüsusən də
Yezid gəlsə Şam əhli böyük bir dənə İslam dövlətinin ərazisi qəbul edəcək. Çünki Şam əhli Maviyyə sadiq idi. Belə sadiqlik onun vaxtında başqa qitələrdə yox idi. Nə Hicaz əhlində belə bir adam var idi, nə İraq əhlində. Hətta Əli ibn Əbi Talib necə deyirəm, öz ətraflar olanlarından əziyyət çəkirdi. Hətta düzdür, Nəhcül Bəlağa bizə görə Əliyə mənsubdur, nisbət olunub, ancaq əslində onun nisbəti eləmək biraz səhih deyil. Lakin buna baxmayaraq, Nəhcül Bəlağa da sözlər keçir, cümlələr məsələn, Əli ibn Əbi Talib orada deyir ki, qeyd edilir ki, öz ətrafındakilər ki, mən Maviyyənin tərəfindən birinə sizin onunuzu dəyişərəm. Çünki Maviyyənin tərəfində olanlar sadiq idilər Maviyyə, Şam əhli. Və Maviyyə bilirdi ki, əgər ondan sonra Hicaz əhlindən biri seçilsə, Şam əhliyə etiraz edəcək. Və ya İraqdan biri seçilsə, həm Hicaz, həm Şam əhliyə etiraz edəcək. Siyasi vəziyyət bir şeydir. Yəni, belə ondan sonra püsləşə bilərdi. Ona görə Maviyyə nə edir? Maviyyə qərarı gəldi ki, bu səbəblərə görə. Və Yezid də yanında böyüyüb, təcrübəlidir, o siyasiyyət davam edəcək. Ona görə onu seçdi. Seçmədi. Sadəcə seçmək istəyin məsləhət elədi. Və Maviyyə radiyallahu anh özü seçməyib. O məsləhət eləyib, başladı məşvər eləməyə. Və getdi böyük sahabələrlə görüşdü. Və hətta kimlər ki, namizəd ola bilər sahabələrin övladlarından, onlarla da görüşdü. Və bəzilərlə razılıq aldı, bəzilərlə etiraz eləsə də onları toxunmadı. Və Şam əhli yenə öz Maviyyə sadiqliyini bildirdilər, dedilər ki, sən seçsən, biz seçsən, onu razıyıq. Şam əhli qalxdı, gördü ki, Şam əhli Maviyyə ilə razıdır. Və hətta Hicazdan da, xüsusən Mədinədən də bir hissəsi razı idi, bir hissəsi, baxmayaraq, razı olmasa da müəyyən səbəblərə görə. Həm dini, fikri bir səbəblərə görə, çünki deyirdilər ki, bir vaxtı iki dənə xəlifə seçilməz. Aydındır. Və bəzilərdə bir səbəblərdən ki, orada da istəyi var idi xəlifə olmağa. Çünki necə bilirsiniz ki, bir dənə Hüseyn deyildi. İbn-i Zübeyir də var idi, İbn-i Ömər də var idi və başqaları. Yəni, bunlar məşhurlardır və başqaları. Ona görə, bu səbəblərə görə, qardaşlar, Maviyyə nə edir? Başladı məsləhət eləməyə, məşvərə. Məsləhət elədi, məşvərə elədi, baxdı vəziyyətə və gördü ki, ən gözəl çıxış yolu budur, Yezid. Çünki əks halda təzdən söhbət, fitnə olacaq, İslam dövləti bölünəcək. Və doğrudan da Əməvilərin vaxtında bölünmə yox idi. İslam dövləti möhkəm idi və biri idi, bölünmə yox idi, qardaşlar. Abbasilərin vaxtında artıq bölünmə başladı. Əməvilər onu saxlamışdılar. Və Əməvi sülaləsi də Qureyşlərdən idi və böyük tayfa idi. Böyük tayfa idi və çoxusu əmir idi. Xilafət məsələlərində təcrübəli idilər. Bax, bu səbəblərə görə, qardaşlar, yəni Maviyyə, radiyallahu anh, Yezidi seçməyə qərarı gəldi və doğrudan da səbəblərə baxanda görür ki, Maviyyə düz idi öz seçimində və o təyin eləmədi, o sadəcə istədi bu fikri, məsləhət məşvərə elədi və ümmət onu seçdi. Ümmət onu tanıdı və məlumdur ki, Yezidə böyük sahabələ biyyət eləyib. İbn Abbas kimi, İbn Ömər kimi, böyük sahabələr və ümmətin çoxusu biyyət elədi Yezidə. Ümmətin çoxusu. Aydın qardaşlar, o bəli olub bu söhbət. Təbii ki, biz bunların hamısına qısa toxunuruq. Bu barədə rivayətlər var, tarixi rivayətlər. Həmçinin uydurmalar da çoxdur. Ümumiyyətlə, bu məsələyə doğrudan girəndə biraz oxuyursan, araşdırırsan, görürsən, subhanallah, nə qədər ziddiyyatlı rivayətlər var. Ona görə səhiyyələ, elhamdülillah, budur. Yəni, heç nələ belə olmayıb, Maviyyə
Yezdi hele böyle seçiminden de oğlu da onu göre seçmeyeyim. Sadece vəziyyət onu tələbilirdi. O vəziyyətə uyğun el elədi ki, bu birliyi saxlasın. Dövləti saxlasın. Möhkəm İslam dövlətini qorusun. Və seçimində də düz idi. Aydın arkadaşlar, da müəyyən səbəbləri görə hansı ki səbəblər. Orada siyasi səbəb var idi. Orada ictimai səbəb var idi. Həmçinin şəxsiyyət səbəbi var idi ki, ümumiyyətlə şəxsiyyəti var idi. Və biz bilirik ki, seçilə bilər. Əfsəl adam, əfsəl dura-dura ondan aşağı dərəcədə seçilə bilər. Əgər təcrübədirsə, ona görə İmam Əhmədə sual verdilər ki, əgər döyüş başçısı biri facirdir, yəni böyük günah sahibidir, lakin döyüş məharətinə malikdir, bilir, lakin biri təqva əhlidir, döyüş məharətini yoxdur. Hansı seçilsin? Dedi, o fasiqi seçin. Çünki o imanının təqvalasının o imanı özünədir, ümmətə aid deyil, amma onun facirinsə, fasiqinsə onun özünədir, amma xeyri isə bu cəhətdən müsəlmanlaradır. Ona görə belə vəziyyətdə yəni seçim eləmək olar, əfsəl dura-dura və bu qıssa, yəni biz toxunduq əlhamdə bir gün, aydın oldu ki, Maviyyə gecidi hələ belə seçməyib, ona səbəblər tələb eləyib və o səbəblər də qeyd olundu və bilindi ki, Maviyyə öz seçimində düz idi, əlhamdülillah, radiyallahu anhu, Allah subhanahu taala bütün sahabələrdən razı olsun. Amin. Allah subhanahu taala bizə işə faydalanlardan etsin. Amin. Allah subhanahu taala bizi dində sabit etsin. Amin. Assalamu alaikum və rahmatullahi və bərəkatuhu.